Sabahınız bir daha xeyir olsun. Bütün tamaşaçılarımıza salamlayırıq. Qonaq bölümünə start veririk. Qonaq bölməsində isə bugün mən düşünürəm həm sürücüləri narahat edən, həm piyadaları narahat edən bir mövzu var. Bu barədə biz danışacağıq, həm də sakinlərimizi. Qonağımızsa Şəki şəhər rayon polis şöbəsinin dövlət yol polisi bölməsinin təbliğat və təşviqat üzrə inspektoru Tural Niftalıyevdir. Sabahınız xeyir olsun. Xoş gördük sizi. Biz efirimizdə əslində mövsüm başlanan etibarən belə bir mövzu bir dəfə də işıqlandırmışdıq, amma artıq havalar soyuyub, yollar buz bağlayıb və tez-tez hidrometeorologlar belə bir anonslar edirlər ki, diqqətli olmaq lazımdır. Xüsusən də bu sürücülərə aid olur ki, çünki yollar buz bağlayır. Bu zaman yəni sürücünün artıq ehtiyatsızlığı, məsuliyyəti bir kənara qalsın. Artıq bu hər an bir şey baş verə bilər və sürücüdən də asılı olmaya bilər bu. Doğrudur. Və bu zaman sürücülər hansı hərəkət etməlidirlər, hansı addımı atmalıdırlar? İlk öncə sizin də sabahınız xeyir olsun. Hazırda bizi televiziyada izləyən bütün tamaşaçılarımızın sabahını xeyir olsun. Qeyd eləmək istəyərdim ki, bu sizin ARB televiziyası Şəki Şəhər Rayon Polis Şöbəsinin Dövlət Yol Polis Bölməsinə təbliğat məsələlərində çox yaxından köməklik göstərir. Buna görə də Şəki Şəhər Rayon Polis Şöbəsinin rəhbərliyi adından sizin televiziyanın rəhbəri Rəşad müəllim başda olmaqla hər birinizə dərin minnətdarlığımızı bildiririk. Qeyd eləmək istəyirəm ki, noyabr ayının 22-sində ilk qar yağan günü Şəkiyə ilk qar yağdı, belə deyək. Həmin tarixdə də mən sizin televiziyada qonaq idim başqa bir verilişdə, Yaşamaq Gözəldir verilişində. Oradan da biz çağırış eləmişdik sürücülərə, bütün hərəkət iştirakçılarına ki, yol hərəkət qaydalarına əməl eləsinlər, diqqətli olsunlar. Artıq 2 gündür yenə hava şəraiti kəskin dəyişib və ondan sonra belə deyək, həmin gündə mən yenə sizin televiziyada xəbərlər verilişi vasitəsilə yenə ictimaiyyətə müraciət ünvanladım təhlükəsizliklə bağlı və bu məsələ elə bir aktual bir mövzu olduğuna görə, yəni indiki hal-hazırda olan şəhərdə vəziyyət bizi qan eləmədiyinə görə siz dəvət elədiniz. Mən çox razılığımı bildirirəm, ona görə yenə də bu canlı yayımda bu məsələni önə gətiririk. Çünki hal-hazırda həqiqətən də bugünün özündə çox bilirsiniz ki, sürüşkəndir yollar. Xüsusən səhər tezdən lap çox olur. Çünki axşamdan artıq qar yağır və gün ərzində yollar istifadədə olur. Bəlkə də yol istifadə olduğuna görə o isinmə olur, sürüşmə olmur gün orta vaxtlarında. Amma məsələn, səhər tezdən biz yolla gələndə yol dəhşətli dərəcədə belə buz olur və sürücü nə qədər ehtiyatlı olsa da, hətta təkərləri qış təkəri, yəni o şinlər dəyişsə belə, yenə burada bir ehtiyatsızlıq olur, yenə təhlükə olur. Deməli, Dövlət Yol Polisinin rəhbərliyi tərəfindən bütün bu aidiyyəti qurumlara bu hava şəraitinə əlaqədar müraciət eləmişik ki, bu məsələlərlə bağlı lazım olan tədbirləri həyata keçirsinlər. Ancaq bugünkü günün özündə də mən indi səhər bura televiziyaya gələndə yenə baxdım ki, hələ ki Kommunal İstehsalat Təsərrüfat Birliyi, yəni yollarda görünmürdü. Yəni buradan mən çağırış eləmək istəyərdim ki, Kommunal İstehsalat Təsərrüfat Birliyi bizə bu məsələlərdə köməklik göstərsin, yolların duz səpilməsi, pesox səpilməsi ilə əlaqədar olaraq ki, yəni bu buzların əriməsi üçün hələ ki, belə deyək, o qədər də güclü bir qış mərhələsi başlamayıb, ancaq müəyyən fəsadlar özünü göstərməkdədir. Artıq bu 2-3 gün müddətində bir neçə xırda yol nəqliyyat hadisələri də qeydə alınıb. Ona görə də bütün aidiyyəti qurumlar, həmi yol istismar idarəsi, həmi şəhər bələdiyyəsi, həmi Kommunal İstehsalat Təsərrüfat Birliyi birgə əməkdaşlığı eləmədilər bu istiqamətdə. Əllərindən gələni əsirgəməməlidirlər ki. Əslində, biz bu haqda bir süre təqdim eləmişdik. Kommunal İstehsalat, yəni Təsərrüfat Birliyi o haqda məlumat vermişdik ki, biz artıq qışa hazırıq və bütün təchizatımız, avadanlığımız, texniki avadanlığımız var. Əslində, belə bir məsələ var. Yəni, mən bunu söyləmək istəyirəm ki, yəni göz görəni mütləq demək lazımdır. Hətta, yəni bu dəfə belə biraz daha çox şaxta oldu, daha çox yollarda buz bağlama məsələsi var və yəqin siz də bilirsiniz ki, Bakı, Şamaxı, yəni bu yollarda artıq bəzi yerlər var ki, o sıradan çıxdı. Yox, o ağ su dolayları var hətta və bu yerlərdə deyirlər ki, sürət daha aşağı olmalıdır, çalışın ki, istifadə eləməyin. Doğrudur, bu ictimai nəqliyyata aid deyil, amma ümumi fərdi sürücülərə aiddir ki, çalışın ki, ehtiyatlı olun. Amma o yol ətrafında olan o qum duz ehtiyatı deyirsiniz, çınqıl qarışığı deyirsiniz, orada təpəciklər şəklində qoyulub, yəqin ki, gün ərzində də bundan istifadə eləyəndir. Əlbəttə ki, enişli, yoxuşlu yollarda, istər həmin siz deyən o perevallarda, istərsə də elə bizim rayonumuzun ərazisində olan enişli, yoxuşlu yollarda daha çox diqqətli olmaq lazımdır. O cümlədən körpülərin üzərində
bilirsiniz ki, körpüdə o aşağıdan o hava işlədiyinə görə körpülərin üzərində buz daha çox buz qatı olur. Ona görə də yəni sürücülər bu barədə yəqin ki avtomobil məktəblərində təhsil aldıqlarına görə bu müəyyən şeyləri, bu qaydaları yəni bilirlər ki, hansı ərazilərdə daha çox buz ola bilər və daha çox diqqətli olmalıdırlar. Ancaq siz qeyd etdiyiniz kimi bu təkcə sürücülərin üzərinə düşmür, piyadalar da bu istiqamətdə yəni təhlükəsizlik tədbirlərinə əməl etməlidirlər. Siz eyni zamanda piyadaları da təlimatlandıran tədbirlər keçirirsiniz. Bəli. Onlarda daha çox hansı mövzulara toxunursunuz? Piyadalarla bağlı mən qeyd etmək istəyərdim ki, bu istiqamətdə də sizin televiziya bizə çox yaxından köməklik göstərir. Yəni biz təbliğat maarifləndirmə işləri apararkən sizin televiziyaya məlumat veririk, yəni birlikdə bu tədbirləri işıqlandırırıq ki, daha çox ictimaiyyət bu görsün, xəbərdar olsun. Deməli, həftədə 2 dəfədən az olmayaraq rayonumuzun bütün təhsil müəssisələrində maarifləndirici tədbirlər keçiririk, piyada hərəkət qaydaları barədə məlumatların verilməsi, piyadaların vəzifələri barədə məlumatların verilməsi, təhlükəsiz davranış vərdişlərinin aşılanması məqsədi ilə bu tədbirləri biz keçiririk və davam etdiririk. Hər bir piyada yol hərəkəti haqqında qanunun 40-cı maddəsini bilməlidir. Həmin maddədə də piyadaların vəzifələri göstərilmişdir. Piyadalar həmin maddədən gələn bütün göstərilən bütün qaydalara əməl etməlidirlər. Yol hərəkət qaydalarına, küçə hərəkət qaydalarına əməl etməməyə görə piyadaların özlərinə də inzibati məsuliyyət tədbirləri nəzərdə tutulur, yəni 20 manat məbləğində cərimə nəzərdə tutulur. Tətbiq olunur şəkildə bunlar. O cərimə, məsələn, kiməsə o cərimə yazılıb, mən nəyə, yəni bu sualı cavablandırarsa, mən nəyə görə söyləmək istəyirəm? Məsələn, valideynlər uşaqlarını məktəbə yollayıblar. Buradan heç bir valideynə mən söyləyə bilmərəm ki, onun günahıdır, uşağı tək getsin. Amma hardasa 9 yaşlı bir qız uşağı görürəm mən yolda. Deməli, indi yox, ötən dəfə o 22 noyabrda qar yağanda, onda da yollarda buz var idi. Qız uşağıdır və yanında da o sinif yoldaşları var. Uşaq yolun ortasında rəqs eləyir, break dans eləyir. Qız uşağı yolun. Yəni bu sürücü baxmasa ona, gözləməsə onu necə olacaq? Əslində sürücünün yolda o getməlidir. Yəni belə şəraitdə məncə valideynlərin uşağı məktəbə aparmalıdırlar və gətirməlidirlər. Ümumiyyətlə biz yeni dərs ili başlayanda bir çağırış eləyirik ki, bütün valideynlərə ki, az yaşlıları, xüsusilə 1-ci, 4-cü sinif şagirdlərinin məktəblərə aparılmasını, dərsdən sonra məktəblərdən götürülməsini təmin etsinlər. Yəni, az yaşlıları öz başına, tək başına buraxmaq olmaz. O cümlədən yuxarı sinif şagirdlərinə hətta etibar eləmək olmaz. İmkan daxilində valideynlər özləri məktəblərə uşaqların aparılmasını, az yaşlıların və dərsdən sonra götürülməsini təmin etsələr daha məqsədə müvafiq olardı. Bundan əlavə də qeyd etdiyim kimi bu maarifləndirmə tədbirlərini də biz həyata keçiririk. Ancaq buna baxmayaraq bu nöqsanlar var, xoşa gəlməz hallar həqiqətən də bu göz onundadır, önündədir. Biz bunu qeyd eləməliyik və mən efir vasitəsilə də demək istəyərdim. Deməli, bu, hərəkətdə olan nəqliyyat vasitəsi, əgər bu buzlu hava şəraitidirsə, bu, məlum məsələdir ki, bu avtomobilin dayandırma həddinə gətirilməsi bir qədər çətindir. Düzdür, sürücülər bu barədə məlumatlıdırlar ki, yol hərəkəti haqqında qanunun 50-ci maddəsinin 1-ci bəndində göstərilir ki, sürücülər meteoroloji şəraiti nəzərə almaqla, görmə şəraitini nəzərə almaqla, hərəkətin intensivliyini nəzərə almaqla elə bir sürət rejimi seçməlidirlər ki, qarşısına hər hansı bir maneə çıxdıqda avtomobillərini tam dayandırma həddinə qədər gətirib çıxara bilsinlər. Ancaq qarlı, buzlu hava şəraitində əgər piyada qəflətən nəqliyyat vasitəsinin qarşısına çıxarsa, ehtiyat hissə ilə, səki ilə hərəkət etməzsə, piyada keçidlərindən keçməzsə, yolun müəyyən olunmayan yerlərindən keçərsə, əlbəttə ki, bu həm piyadalar özlərinin həyatını təhlükə altına salmış olurlar, həm də hərəkətdə olan nəqliyyat vasitələrinin, sürücülərinin həyat sağlamlığını təhlükə altına salmış olurlar. Ona görə də həm sürücülər, həm də piyadalar öz növbəsində bu yol hərəkət qaydalarını bilməlidirlər və onlara əməl etməlidirlər. Piyadalar üçün o cəriməni bir belə açıq izah edək ki, var yoxsa yox, tətbiq olunur yoxsa yox? Düzdür, Şəki şəhər ərazisində səmimi etiraf eləyək ki, bu, yəni bu istiqamətdə lazımı tədbirlər görülmüyüb bizim əməkdaşlarımız tərəfindən. Yəni mən özüm yadımdadır ki, bir dəfə özüm bu səy göstərdim, əməkdaşlarımızı dəvət elədim ki, gedək şəhərin mərkəzi küçələrində reydlər keçirək və özüm məsələn saxladım bir nəfər vətəndaşı bu barədə inzibati cərimə etdim ki, siz niyə zebra xəttindən istifadə etmirsiniz? Yolun digər tərəfdən istifadə eləyirdi. Bəli, yolun müəyyən olmayan yerindən keçirsiniz. Piyada da səmimi qarşıladı, mən inzibati protokol da tərtib etdim, 20 manat məbləğində cərimə tətbiq elədim.
olimpiyada da öz səmimi etiraf elədi ki, həqiqətən qaydanı pozub. Bilirsiniz, yəni qayda cərimələnməklə deyil. İstəyərdim ki, mən bütün hərəkət iştirakçıları, həm sürücülər, həm də piyadalar cərimələnməkdən qorxmaqla yox. Məncə, ən azından özləri öz sağlamlıqlarının qarantına çevrilmək üçün yol hərəkət qaydalarına əməl etsinlər. İnanın ki, o cərimə bir-iki dəfə cərimə olandan sonra heç vaxt heç kim o hərəkəti təkrar eləməyəcək. Çünki bilirsiniz necədir? İnsan piyada olanda piyada tərəfdən düşünür və bütün günah atır sürücüyə. Əgər avtomobildə əyləşmisənsə, bütün günah atırsan piyada tərəfə. Ona görə yəni hər şey düzgün qayda qanun necədirsə belə tənzimlənməlidir. Mən maraqlı oldu ki, cərimələnmə prosesi necə keçir? Yəni protokol tərtib olunur və neçə iş günü ərzində deyəsən banka ödəyə bilərlər. Onu ətraflı. Ümumiyyətlə, istər sürücülərə, istərsə də piyadalara yazılan cərmələr, inzibati protokollar belədir ki, cərmə protokol tərtib edildikdən sonra 5 iş günü və qərarın qüvvəyə minmə vaxtı 10 gün. Yəni, cəmi 15 gün müddətində cərmə ödənilərsə, 10% miqdarında cərmənin ödənilməsindən azad olunur. Yəni, 20 manatlıq cərmə olunubsa 10%, yəni 2 manat az 18 manat cərmə ödənilir 15 gün müddətində. Əgər həmin müddətdə ödənilməzsə, bir ay müddətində ödənilərsə, yazılan cərimə qədər ödənilir. Bir ay müddətində ödənilməzsə, bir aydan gecikərsə, gecikən hər gün üçün yazılmış cərimənin 1% qədər üzərinə dəbbə pulu gəlir. Belə bir məsələ var, yolda maşın avtomobillərin sürüşməsindən danışdıq və sürücülər üçün bir alternativ yol artıq olub ki, avtomobilə bir torba, məsələn, qum qoyurlar ki, bu sürüşməsin. Bu, yəni, qanuna uyğundur, yoxsa yox, bunu eləyə bilərlər sürücülər? Avtomobilin ağırlaşması üçün eləyirlər. Ya da kimsə ağır çəkildi, insanlar daha çox. O məqsədə müvafiq deyil, yəni qanunla belə deyək ki, tənzimləmir. O, avtomobilin arxa yük yerinə, deməli, normadan artıq yükün vurulması ilə avtomobilin qabaq hissəsinin bir qədər yuxarı qalxmasına səbəb olur. Artıq orada tormoz düsturu pozulur. Ona görə də əgər hansısa bir təhlükəli vəziyyət yaranarsa, avtomobilin tam dayandırma həddinə gətirilməsi mümkün olmur. Ona görə də yəni avtomobilin arxa yük yerinə yükün yığılması, xüsusilə də belə deyək də, pesok yığılması, yəni qum deyilik, o ümumiyyətlə məqsədə uyğun deyil, yəni qanuna uyğun deyil, məsləhət deyil. Yəni, əyləci əslində istifadə eləyəndə belə bir yollarda buz bağladığına görə, soyuq olduğuna görə demək olar ki, istifadəsiz olur. Yəni, yenə də sürüşüb avtomobil digər birinə dəyə bilər, zədələnə bilər. Yəni, bunun qarşısını almaq üçün və yaxud da məhz belə bir hava dövründə, belə bir hava şəraitində bu qayda qanunda hər hansı bir mülayimləşmə olur, yoxsa yox ki, məsələn, olub keçib, ola bilər belə bir şey hava şəraitində? Ümumiyyətlə, qanunla tənzimlənən qaydalara əməl etsələr daha məqsədə müvafiq olar. Yəni, sürücülər avtomobillərinin texniki sazlığına xüsusi diqqət yetirməlidir. Nələr olmalıdır, məsələn? Təkərlərinin, şinlərinin xüsusilə qış mövsümünə uyğun vurmalıdırlar. Ondan sonra işıq sisteminin sazlığına diqqət yetirməlidirlər. Ümumiyyətlə, texniki sazlığına diqqət yetirməlidirlər nəqliyyat vasitələrinin. Bunun müəyyən müddəti var da, yəqin ki, yox, ümumiyyətlə, nəqliyyat vasitələri texniki cəhətdən saz olmalı. Yəni, texniki cəhətdən nasaz olan nəqliyyat vasitələrinin istismarı ümumiyyətlə qadağandır. Yəni, mövsümdən asılı olmayaraq, fəsildən asılı olmayaraq nəqliyyat vasitələri saz vəziyyətdə olmalıdır istismar edilərkən. Ancaq qış mövsümündə xüsusilə də buna daha diqqətli olmaq lazımdır. Ümumiyyətlə, sürücü səhər, belə deyək də, evdən çıxarkən avtomobili, belə deyək, işə salarkən, mühərki işə salarkən o əvvəlcədən avtomobilin bir yanına yörəsinə keçməlidir, baxmalıdır, təkərlərinə, belə deyək, qabaq qapısını qaldırmalıdır, mühərkinə baxmalıdır, onun səsinin düzgün işləməsinə, işıq sistemlərinin düzgün olmasına, bütün bu qaydalara əməl etməlidir. Texniki sazlığından tam əmin olduqdan sonra, ondan sonra mühərki işə salıb, belə deyək, avtomobili həyətindən çıxartmalıdır, yola çıxmalıdır, belə deyək. Yəni, bütün bu texniki qaydalara sazlıqla bağlı əməl olunmalıdır. Texniki cəhətdən nasaz olan nəqliyyat vasitələrinin qanunvericilikdə idarə olunmasına görə 50 manat məbləğində cərimə nəzərdə tutulur sürücülərə. Ancaq yenə deyərəm ki, bu xüsusilə də bu hər şeyi cərimələrlə götürmək olmaz. Ümumiyyətlə, sürücü özü bilməlidir ki, əgər təcrübəsiz sürücüdürsə, xüsusilə belə, qarlı, buzlu hava şəraitində yola çıxmaması tövsiyə olunur. Mən elə söyləyəcədim, ictimai nəqliyyatdan istifadə eləsələr yaxşı olar bu dövrlərdə. Bəli, indi biz nəzərə alsaq ki, şəhərimizdə hal-hazırda su kanalizasiya xətlərinin çəkilməsi ilə əlaqədar olaraq xeyli yollar bağlanmışdır. Bundan da danışacaq, hansı yollar bağlı, necə istifadə edə biləcək? Deməli, şəhərin mərkəzi küçələrindən üzü yuxarı hissəyə doğru, əsas Heydərəliyev prospektində, Salman Mümtaz küçəsində, ondan sonra Sabit Rəhman küçəsində,
müəyyən deməli şəhər Heydərəli prospektindən üzü yuxarı olan küçələrdə belə rahat başa düşülən formada isə yanğın söndürmə idarəsinin Şəki Dövlət Texniki Kollecinin qarşısında icra hakimiyyətinin yuxarı hissəsində bəli. Yəni şəhərin o Heydərəli prospektindən üzü yuxarı hissələrdə daha çox bu işlər başlanır hələ birinci mərhələdə. Yəni bu qazıntı işlərinin getməsi ilə, su kanalizasiya xətlərinin çəkilməsi ilə əlaqədar olaraq, müəyyən yolların bağlı olması ilə əlaqədar olaraq sürücülər daha çox diqqətli olmalıdırlar. Çünki bəzi yerlərdə yol tamamilə bağlansa da, bəzi yerlərdə yolun bir hissəsi bağlanılıb, hər iki istiqamətə daha dar yollar. Bəli, hər iki istiqamətə hərəkət edən nəqliyyat vasitələri bir zolaqla hərəkət edir. Orada artıq ensiz olur yollar. Sürüşkən yolların sürüşkən olduğu bir vəziyyətdə orada hərəkət etmək daha təhlükəli olur. Buna görə də mən istəyərdim ki, sizin efir vasitəsilə müraciət edəm ki, xüsusilə şəhər ərazisində nəqliyyat vasitələrini idarə edən sürücülər nəqliyyat vasitələrinin parklandırılma qaydalarına düzgün əməl etsinlər. Çünki həmin ensiz yollarda nəqliyyat vasitələrini saxlayırlar, xüsusilə taksi sürücüləri. Nəqliyyat vasitələrini saxlayırlar, dayanma durma qaydalarına əməl etmirlər. Bu ensiz yolda gəlib saxlayırlar və nəqliyyat vasitələrinin hər iki tərəfə istiqamət etməsi də orada çətinləşir. Ona görə də bu həm əslində bir sürücülük mədəniyyətidir ki, bu qaydalara əməl eləməlidirlər. Həm də ki, yol hərəkət haqqında qanunda da yəni icazə verilmir ki, tikinti təmir işləri gedilən yerlərdə həmin işlərin getməsinə maneçilik törədilsin. Yəni işin ləngiməsinə səbəb olur. Ona görə də mən sürücülərə bir daha müraciət etməyə istəyərdim ki, xüsusilə də hərəkətin intensivliyi daha çox olan, daha yüksək olan ərazilərdə, yəni şəhərimizin bazar ərazisi deyilən ərazilərdə, Salman Mümtaz və Sabit Rəhman küçələrində bu dayanma, durma, parklandırma qaydalarına əməl etsinlər. Əslində bəzi yollarda tamamilə su kanalizasiya xəttinin çəkilməsi ilə əlaqədar olaraq sizin söylədiyiniz kimi yollar artıq bağlanıb və insanlar bilirlər ki, həmin yoldan keçmək olmaz, istifadə eləmək olmaz. Amma o dar yol dediyiniz o qax səhv eləmirəmsə qax tərəfə gedən yoldadır və orada bir ensiz dar bir zolaq qalıb. Amma orada təəssüflər olsun ki, siz dediyiniz o taksi sürücüləri ola bilər ki, orada artıq dayanmırlar, amma bunun əvəzinə oradan gələn sürücülər var ki, bir-birinə heç də yol vermək istəmirlər və bir-birinə sadəcə olaraq maniyə olurlar. Və Heydərəliyev prospekti ilə Sabit Rəhman küçəsinin kəsişdiyi ərazidir. Bəli, həmin ərazidə o sürücülər bir-birini gözləmir və mən bir şeyə şahid oldum ki, orada artıq Almaniyalı vətəndaşlar da orada çalışırlar və onlar xüsusilə diqqət yetirirlər buna. Yəni özləri çalışsalar da ona diqqət yetirirlər. Görüb avtomobillər necə hərəkət edir. Ona görə sürücülərə mən söyləmək istəyirəm ki, daha diqqətli olmaq lazımdır. Yəqin ki, oradan hər hansı bir sürətlə keçsən, bir maşına artıq icazə verməsən, bir dəqiqə qazana bilərsən. Amma mən düşünürəm ki, daha diqqətli olmaq lazımdır. Çünki əgər bu iş görülürsə, bu bizim üçün yaxşıdır. Bəli. Su kanalizasiya xəttinin çəkilməyi. Olmayanda hamı girdi ki, olsun, olsun, hamı belə həvəslə yanaşırdı, amma olubsa buna da diqqətlə yanaşmaq lazımdır. Və bir problem var ki, o əsas yollar bağlandığına görə heç istifadə olunmayan yollar var ki, hətta avtobuslar, marşrutlar belə o döngələrdən, o ensiz döngələrdən bəli, alternativ yollardan istifadə etməlidirlər. Bu su kanalizasiya xətlərinin çəkilməsi ilə əlaqədar olaraq tikinti şirkəti tərəfindən lazımi yol nişanları quraşdırılmışdı. Letlənmə xətti, deməli, letlər çəkilmişdi. Yəni bunu biz görürük, yəni aydın şəkildə görünür. Sizin televiziyada çəkiliş aparmışdı bu istiqamətdə. Lentlərin çəkilməsinə, məlumat verici, istiqamət verici nişanların qoyulmasına baxmayaraq. O nişanlar hansı məsafədə qoyulmalıdır? Yox, ümumiyyətlə nişanlar qoyulub ki, yəni burdan bağlıdır, sağa dönsün və yaxud da ki, yol bağlıdır, yox, sola dönsün. Bax, o lentlərin qarşısında qoyulurlar o nişan. Bəli. Nişanlar orada qoyulmalı, yoxsa daha belə uzaqdan qoyulmalıdır ki, artıq getməsin sürücü. Yəni ki, işçi personalına da yəni ziyan dəyməsin. Yox, işçi personalı yox. Avtomobillər məsələn ora qədər gedib, sonra oradan qayıdırlar. Mən onu soruşmaq istəyirəm ki, hansı məsafədə qoyulsa yaxşı olar? O avtomobillərin qayıtmaması üçün bəli. Orada hansı ki alternativ yollara keçməlidirlər. Həmin oradan yollar bağlanandan sonra işarələr qoyulub, həmin işarələrin istiqaməti ilə sürücülər aydın şəkildə, rahat şəkildə o istiqamət göstərilən tərəfə hərəkət edirlər. Yəni orada heç bir narahatçılıq yaranmır. Əsas narahatçılıqlarımız yenə qeyd etmək istəyirəm ki, nəqliyyat vasitələrinin parklandırılması ilə bağlıdır sürücülər tərəfindən. Bir də ki, meteoroloji şəraitlə əlaqədar olaraq piyadalar tərəfindən yol hərəkət qaydalarına ümumiyyətlə əməl olunmaması bu bizim ən ağırlı yerimizdir. Yəni piyadalar diqqətli olmalıdırlar, səki ilə hərəkət etməlidirlər. Ehtiyat hissə ilə hərəkət etməlidirlər, yolun hərəkət hissəsi ilə hərəkət etməməlidirlər, müəyyən olunmayan yerdən keçməməlidirlər, piyadaların keçidi üçün nəzərdə tutulmuş yerlərdən keçməlidirlər.
Yəni bu məsələlərə diqqət yetirməlidirlər. Piyada özü bilməlidir ki, yəni mən bu qaydalara əməl etmirəmsə, özümün və hərəkətdə olan nəqliyyat vasitələrinin, sürücülərinin həyatını, sağlamlığını təhlükə altına salıram. İnandırım ki, gedirsən, düzdür, əslində mən siqnal, məsələn, belə deyək, belə qəbul eləyə bilmirəm ki, o lüzumsuz olaraq siqnaldan istifadə etmək, yəni o özü də bir sürücülük mədəniyyətidir. Ancaq, məsələn, hərəkət edən sürücü məcbur olur, siqnaldan da istifadə eləyir, ancaq piyada yoldan çıxmaq istəmir. Yəni, başa düşmür ki, bu nəqliyyat vasitəsini saxlaya bilməyəcək. Sürücülərin yəni avtomobil məktəbi oxuyurlar. Bu qaydalarla bağlı məlumatları var. Onlar bilirlər ki, yəni buzlu hava şəraitində ümumiyyətlə tormoz sistemindən istifadə etmək olmaz. Yəni o ötürücü vasitəsi ilə nəqliyyat vasitəsi idarə olunur. Yəni skorz deyirlər də, arasında başa düşülən formada desə, tormoz sistemindən istifadə etsə bu naborod üzr istəyirəm əksinə, yəni qəzanın baş verməsi anlamına gəlir ki, yəni əgər əyləci basacaqsa, bu avtomobil sürüşür deyəsən. Tormoz sistemindən bəli istifadə edəcəksə avtomobilin sürüşməsinə səbəb olacaq. Piyadalar da bunu bilməlidirlər ki, yəni avtomobil dayana bilməyəcək. Əyləcdən istifadə eləsə, tormoz sistemindən istifadə eləsə, ona görə də piyadalar öz yolu ilə, piyada yolu ilə hərəkət etməlidir. Yolun hərəkət hissəsində hərəkət etməməlidir və yaxınlaşan nəqliyyat vasitələrinin qarşısına qəflətən çıxmamalıdır. Yəni bu qaydalara əməl olunmalıdır. Nəinki yol hərəkəti haqqında qanunda göstərilən qaydalara, hətta sizin əyninizdəki qara geyimləri gördüm, mənim yadıma düşdü. Ümumiyyətlə piyadalar geyiminə də düzgün əməl etməlidir. Qarlı, buzlu hava şəraitində, dumanlı hava şəraitində, axşam saatlarında tünd geyinlər geyinən piyadalar yolun hərəkət hissəsini keçən zaman, yəni nəqliyyat vasitələrinin sürücüləri onları görmürlər. Ona görə də bu geyimin özünün də böyük bir belə deyək əhəmiyyəti var, rolu var. Əslində bu uşaq şagirdləri üçün məktəbə gedən, xüsusən az yaşlılar üçün onlara çanta alanda fosforlu. Bəli, fosforlu, belə fosforlar olur ki, artıq uzaqdan da o cəlb eləyir diqqəti. Belə çantalardan istifadə edirlər ki, hər hansı bir təhlükə olmasın. Yəni yenə də biz nə qədər danışsaq da təbii ki, mən müşahidə etdim, ictimai nəqliyyatdan istifadə edənlərin sayı artıb. Yəni çox sıxlıq var idi. Mən daim ondan istifadə edirəm. Və yəni həmişə olduğundan daha yəni 2 qat artıb. Bu da o deməkdir ki, onlar şəxsi avtomobillərdən istifadə edirlər. Tamamilə düz buyurursunuz ki, ümumi istifadədə olan nəqliyyat vasitələrindən istifadə etməkləri tövsiyə olunur. Yəni bu qarlı buzlu həm hava şəraitində, həm də ki, yenə deyirəm, o tikinti təmir işlərinin getməsi ilə əlaqədar sıxlığın yaşanmaması üçün ümumi istifadədə olan nəqliyyat vasitələrindən, yəni ictimai nəqliyyat vasitələrindən sakinlərin istifadə etmələri tövsiyə olunur. Ancaq orada da ictimai nəqliyyat vasitələrindən istifadə etmə qaydalarına da əməl edilməsi şərti ilə. Çünki ümumi istifadədə olan nəqliyyat vasitələri bilirsiniz ki, müəyyən edilmiş marşrutlarla, təyin edilmiş dayanacaqlarla hərəkət edən nəqliyyat vasitələridir. Elə onun tərəfindən də göründüyü kimi harda gəldi saxlayıb minmək və ya harda gəldi saxlayıb düşmək olmaz. Təyin edilmiş xüsusi dayanacaqlarda gözləməklə minməli və ya həmin dayanacaqlarda düşmək lazımdır. Xüsusilə də belə qarlı, buzlu hava şəraitində harada gəldi saxlayıb minmək və ya düşmək istəsələr, əlbəttə ki, özlərinin o, də yolda sərnişinin özünə də ziyandır. Çünki harada gəldi düşürsən, nə bilirsən arada, dayanacaqda düşsən daha rahat. Yolun hərəkət hissəsində minərkən, düşərkən arxadan gələn nəqliyyat vasitələrinin vurması ehtimalı var. Ona görə də dayanacaqlardan istifadə etmələri tövsiyə olunur. Ancaq bildirmək istəyərdim ki, ümumi istifadədə olan nəqliyyat vasitələrinin sürücülərinə də qanunvericilikdə harada gəldi saxlayıb sərnişin götürərlərsə və yaxud düşürərlərsə, yəni dayanacaqdan kənarda saxlayıb mindirib düşürərlərsə 60 manat məbləğində cərimə nəzərdə tutulur. Yəqin ki, o sürücülərimiz artıq bunu bilir, çünki uzun illərdir ki, çalışırlar və mən şahidə olduğum bir şey söyləyəcəm ki, sürücülər heç vaxt istəmirlər ki, o dayanacaqdan kənarda avtomobillərini, marşrutlarını saxlasınlar və sərnişin düşsün. Və bəzi sərnişinlərimiz var ki, onlar yaşlı insanlardılar və onlar xahiş elədiyi təqdirdə sürücülər onların üzlərindən keçə bilmirlər ki, yaşlı insandır, bu neçə addım gedəcək, yəni əlində ağır, bəli, ağır hər hansı bir yük var, ona görə söyləyirlər. Amma biz təbii ki, burada sürücülərə yox, xüsusilə sərnişinlərə özümüzü tutub söyləyirik ki, belə hava şəraitində heç olmasa sürücülərə nə cərimə yazdırmayın, nə də onlar üçün təhlükə yaratmayın. Bir məsələ var ki, bu məsələ
Artıq mən neçənci dəfədir ki, şahid oluram, bunu sual vermək istəyirəm. Biz Sabit Rəhman adına Şəki Dövlət Dram Teatrının qarşısında bilirik ki, tikinti işləri gedir və tikinti işləri getdiyinə görə də həmin tərəfə artıq avtomobillər işləmirlər. Yəni orada işıq var, əslində yolu tənzimləyir. Artıq demək olar ki, bir hərəkət istiqaməti işləmir. Yəni o svetofor, yəni işıq var, artıq sürücülər gözləməli deyillər yolu. Yəni bunu mən soruşmaq istəyirdim. Biraz təhlükə yaradır. Həmin ərazidə svetoforun deməli fəaliyyəti tamamilə dayandırılmışdı. Yəni yəqin ki belə görürəm ki sizin bu arada yəni kifayət qədər məlumatınız yoxdur. Əslində mən yəni görmüşdüm ki burada sürücülər gözləyirlər yol gedirlər. Orda məndə maraq yarandı ki yəni o işıq var yoxsa niyə gözləyib? Əgər yolun bir hissəsi bağlıdırsa, xüsusilə də üzü yuxarı və üzü aşağı istiqamətdə orada giriş qadağandır, yol nişanları var. Ona görə də həmin yerdə svetoforun işlək vəziyyətdə olması qanuna müvafiq olmadığına görə həmin ərazidə deməli, qeyd olunan ərazidə svetoforlar söndürülmüşdü. Ancaq sürücülər hər bir halda yolun kəsişməsində olarkən, ümumiyyətlə istər nizamlanan yol ayrıcıları olsun, istərsə də nizamlanmayan yol ayrıcıları olsun, yolun kəsişməsində bir anlıq dayanıb sonra hərəkət etmələri onu düz eləyirlər. Yəni, o el olmalıdır. Aydındır. Təşəkkürümüzü bildiririk. Bugün qonağımız Tural Niftalıyev idi və biz yollarda baş verə biləcək hər hansı bir problemlərdən danışdıq və bunun qarşısını almaq üçün bu ehtiyat tədbirlərinə toxunduq.